Hər vaxtınız xeyir. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam. Bu gün dünyaya baxışda izləyəcəksiniz. Liviyanın Xarici İşlər Nazirliyinə hücum olub. İraqın Tal Afar şəhərində bomba hücumu. 8 yaşlı Qvatemalalı oğlan uşağı ABŞ nəzarətindəykən ölüb. Liviyanın Xarici İşlər Nazirliyinə hücum olub. Liviyanın Xarici İşlər Nazirliyinə edilən və 3 nəfərin ölümü ilə nəticələnən intiharçı bomba hücumunun məsuliyyətini İslam dövləti öz üzərinə götürüb. Terrorçu qrupun iddiası barədə müstəqil təsdiq yoxdur. Ölkəyə uzun müddət diktatorluq edən Məmmar Qəzzafinin 2011-ci ildə öldürülməsindən bəri Liviya siyasi və sosial qarışıqlıq içindədir. Ölkədəki qeyri-müəyyənlik IŞİD kimi terror qruplarının fəallaşmasına yol açıb. İraqın Tal Afar şəhərində bomba hücumu törədilib. İraqın şimalındakı Tal Afar şəhərində azı 3 nəfərin ölümü, 12 nəfərin yaralanması ilə nəticələnən avtomobildəki intiharçı hücumunun məsuliyyətini İslam dövləti öz üzərinə götürüb. Bu şəhər 2014-cü ildən terrorçu qrupun nəzarətində idi. Bu, İraq ordusunun keçən il Tal Afar şəhərinin nəzarətini əlinə almasından bəri həyata keçirilən ilk hücum idi. Suriya Dəməşq yaxınlığında raket hücumunun dəf edildiyini bildirib. Suriyanın Dövlət Xəbər Agentliyi Sana bildirib ki, Suriya hava hücumundan müdafiə sistemi paytaxt Dəməşq yaxınlığında raket hücumunu dəf edib. Sana Xəbər Agentliyinin bildirdiyinə görə, çərşənbə axşamı İsrailin döyüş sursatı ambarına etdiyi hücumda 3 Suriya əskəri yaralanıb. Məlumatda deyilir ki, Suriya müdafiə qüvvələri raketlərin əksəriyyətini dəf edə bilib və sursat ambarına minimum zərər dəyib. Xəbər, ABŞ prezidenti Donald Trump'ın ABŞ hərbi qüvvələrinin Suriyadan çıxarılacağını elan etməsindən bir neçə gün sonraya təsadüf edir. ABŞ-ın mühacirat rəsmiləri hökumətin nəzarətində olan 8 yaşlı Qvatemalalı oğlanın öldüyünü bildirib. Onun ötən gecə dünyasını dəyişdiyi deyilir. Gömrük və Sərhəd Mühafizə İdarəsinin məlumatında deyilir ki, uşaq qızdırma və soyuq dəymə simptomları ilə xəstəxanaya çatdırılıb, lakin heç bir dərman verilmədən geri qaytarılıb. Uşağın bir gün sonra xəstəxanaya ürək bulanması və qusma ilə gətirildiyi bildirilir. İdarə bununla bağlı əlavə məlumat verməkdən imtina edib və daha sonra daha ətraflı açıqlama veriləcəyini deyib. Bundan əvvəl 7 yaşlı Qvatemalalı qız nəzarətə alındıqdan sonra ölmüşdü. Mühüm xəbər və reportajlarımızı, habelə bloqlarımızı Amerikanın səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanansesi.org-dur. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından sizə sağlaşıram. Salamat qalın.